Pandemiya həm də bir bəhanə kimi də görünür. Pandemiya bu fürsətlərdən istifadə edərək bəzi ölkələr, deyək ki, kənd təsərrüfatı məhsullarının istehsalçıları daha çox fəaliyyətlərini digər istiqamətlərə yönəldilər. Onda belə bir sual yaranır. Pandemiyadan sonra o dünyada ərzaq qıtlığının qarşısı alınacaq mı? Pandemiyadan sonra dünyada ərzaq qıtlığının qarşısı bu dövlətlərin aparacağı iqtisadi siyasətlə bağlıdır. Əgər yenidirəm, beynəlxalq iqtisadi təşkilatlar bu məsələdə daha aktiv olsalar, bilirik ki, ümumiyyətlə, ölkələrin dayanıqlı inkişafı üç istiqamətdə formalaşır. Bu iqtisadi inkişafdır, bu sosial inkişafdır və ekoloji inkişafdır. Məhz bu üç istiqamət üzrə məsələlərə baxılmalıdır. Çünki mən yenə də qeyd etdim ki, iqlim dəyişikliyi ciddi şəkildə buna təsir göstərir. Pandemiya bitsə belə iqlimin gətirdiyi fəsadlar, torpaqdan düzgün istifadə etməmək məsələləri, digər tərəfdə maliyyə məsələlərində, məsələn, kapitalın transfer hərəkətinin daha liberal olması məsələləri, bunlar qiymət artımını yenidən artıracaq. Amma digər istiqamətlər üzrə, yəni burada pandemiya, bayaq siz də çox gözəl vurguladınız, müəyyən bir bəhanə formasındadır. Çünki onsuz da dünyada mövcud olan struktur böhran 20 ildir var və bunu pandemiya tətikləməyib. Pandemiya sadəcə bu struktur böhranı bir az da dərinləşdirib. Pandemiyanın bitməsi ilə yenidən ərzaq qiymətlərində aşağı düşməni gözləmək, əgər ciddi bir addımlar atılmasa, məncə mümkün deyil. Çünki burada vasitəçi məsələsi də var, mən onu da qeyd etmək istəyirəm. İstehsalçı ilə istehlakçı arasında vasitəçilər də qiymət artırır. Müəyyən bazarlar formalaşmalıdır ki, istehlakçı birbaşa istehsalçıdan məhsulu əldə etsin. Bugün biz görürük ki, bu bazarların yerini marketlər tutur və belə olduğu təqdirdə təbii ki, vasitəçi olaraq həmin marketlərdə öz qiymətini təklif edirlər və bunun nəticəsində ciddi bir şəkildə məhsulun qiyməti artır. Amma burada nəzərə almaq lazımdır ki, bazarlarda da insanların qarşısını almaq məqsədi ilə dövlətlər tədbir görməlidir. Bax, bu vasitəçi faktorunun aradan qaldırılması olduqca önəmlidir.